Ellerim üstünde. Ellerim üstünde gezdiririm seni. Sana. Sana yer veririm. Gözlerim üstte. Ellerim gözlerim yorulsa eğer biraz. Biraz oturarsan. Dizlerim üstte. Biraz ellerinden öperim seni. Biraz gözlerinden, kirpiklerinden, biraz tellerinden öperim senin. Biraz da, biraz da olmayan hörüklerinden. Değer nefesime o gül nefesin. Udaram ətrini, qoxunu da mən, hər an keşik çəkər gözünə gözüm, görərəm. Görərəm sən görən, yuxunu da mən. Amma yenə qaçar gözümdən nəsə. Qalaram gözümü mən döyə-döyə, gördüyün o yuxu. Mən görəndisə, niyə, niyə ağlayırdın, yoxu da?